Milli Onkologiya Mərkəzinin və Heydər Əliyev Fondunun Regional İnkişaf İctimai Birliyinin birgə təşkilatçılığı ilə onkoloji xəstəliklərin erkən diaqnostikası məqsədi ilə Gəncə Qazax regionunda ödənişsiz tibbi müayinələrə başlanılıb. Layihənin məqsədi skrininq, şiş önü və şiş xəstəliklərini erkən müayinədə aşkar edərək vaxtında dəqiq müayinə və müalicəsini aparmaqdır. Layihə çərçivəsində Samux rayonunda təşkil olunan müayinələr Milli Onkologiya Mərkəzinin 14 nəfərlik həkim briqadası tərəfindən aparılıb. Aksiya tibbi texnika avadanlıq və vasitələrlə təchiz olunan səyyar diaqnostik kompleksdə, həmçinin Samux rayon mərkəzi xəstəxanasında həyata keçirilib. Müayinələr Samux və ətraf rayonlardan 500-dən çox sakini əhatə edib. Ödənişsiz tibbi müayinələr noyabrın 6-sında da davam edəcək. Məlumat verilib ki, müvafiq tibbi müayinələr noyabrın 7-si və 8-sində Gəncə şəhərində aparılacaq. Ayın 9-u isə Milli Onkologiya Mərkəzinin baş direktorunun birinci müavini professor Əziz Əliyev tərəfindən Mərkəzi Klinika Gəncə xəstəxanasında bəzi onkoloji xəstələrin ödənişsiz cərrahi əməliyyatı həyata keçiriləcək. Artıq 5-ci dəfədir ki, bu aksiyanı biz Heydər Əliyev Fondu Regional İnkişaf İctimai Birliyi ilə dəstəyi ilə həyata keçirdirik. Əhali gəlib müayinələrdən keçir. Hələ nəticələrimiz günün axırında bəlli olacaqdır və bundan sonra da biz Gəncə şəhərində müayinələri aparıb və ayın 10-u tarixində də demək xərçəng xəstəliyinin müasir diaqnostika və müalicəsinə aid mövzu ilə Gəncəbasar bölgəsi üçün konfransın keçirilməsi nəzərimizdə tutulur. Qeyd edək ki, Regional İnkişaf İctimai Birliyi və Milli Onkologiya Mərkəzi onkoloji xəstəliklərin diaqnostikası və müalicəsinə dəstək məqsədi ilə bu günədək Beyləqan, Ağcabədi, Qəbələdə və digər bölgələrdə də layihələr həyata keçirib. Xəyalə Məmmədova, Rauf Hacıyev, Əfqan Poladlı, Azərtac, Samux.